Deməli, akşam saat 11-12 işləmiş radələrdə Bakı Gəncə trasında gələndə Ağdaş ərazisində, Ağdaş rayon ərazisində təkərim partladı, maşın avtomobil təkəri partladı və özümü orada yol kənarında olan kafelərin birinə yaxınlaşdım. Yəni Tez Bazar adlı bir kafe var, oraya yaxınlaşdım. Gördüm ki, orada Ağdaş rayon yol polisi idarəsinin əməkdaşları əyləşib. Onlara yaxınlaşdım. Dedim ki, xahiş edirəm mənə kömək eləyin. Sağ olsunlar, Allah onlardan razı olsun. Çox necə deyim, böyük bir ürəyə sahibdilər. Təşəkkür edirəm onlara hər cəhətdən. Yəni Allah onlardan razı olsun. Allah onları var etsin. Yəni gözləmədiyim bir köməkliyi gözlədim valla. Yəni necə deyim? Təmənnasız köməkliyi elədilər. Valla heç nə də. Yəni hətta imkan vermirdilər ki, nəyəsə bir pul verim, eləyim. Özləri hamısını can atıblar ki, eləsinlər. Hətta elədilər də bir çox şey, sağ olsunlar, var olsunlar. Yəni oturdular, gözlədilər, ta ki mən maşınıma təkər gətirdilər, yəni maşına təkər qoydurdular, usta çağırdılar, gecənin bir aləmində Ucar rayonundan usta gətirdirdilər, maşınımı düzəltdirdilər, sonra hətta yola salanda da biraz arxamca gəldilər ki, yəni görsünlər, normaldır mı, hər şey qaydasındadır mı, hər şey yaxşıdır mı, sağ olsunlar, onlara təşəkkür edirəm. Azları, birinin adı Əjdərdir, birinin adı Ennurdur. Yenə deyirəm, Ağdaş rayonunun yol polisi idarəsinin əməkdaşlarıdır. Sağ olsunlar, var olsunlar.